Salam müəllimlər, bugünkü mövzumuz bizim təyin budaq cümləsinin testlərinin izahıdır və onun ixtisar olunmuş cümlələrin izahıdır, yəni test izahıdır. Redaction bölməsidir, təyin budaq cümləsinin redaction bölməsi, həm də təyin budaq cümləsinin özü. İstanbul is a city you can literally see growing bigger and bigger with each year. Baxın, indi burada əsasən biz, yəni when İsim plus biz city-yə when verə bilmərik, zaman bildirir when. Who verə bilmərik, cansızdır. Who's verə bilmərik, çünki boşluqdan sonra isim gəlməlidir ki, biz who's işlədək. Qalırıq D və A variantının arasında. City sözü yer bildirir. Bəlkə də baxan kimi çoxunuz A variantı seçdiniz. Amma budaq cümlənin xəbəri təsirlidirsə, biz which seçəcəyik burada. Bu baxımdan city burada obyekt kimi götürülüb. You can literally see Istanbul growing bigger and bigger with each year. Gördüyünüz kimi burada see təsirli feil olduğuna görə biz burada götürürük which D variantı. İndi baxırıq biz hansı yoldan istifadə edirik təyin budaq cümləsinin testlərini, işləmək taktikalarını. Mən indi sizə yəni ətraflı şəkildə bir-bir deyə-deyə gedəcəm. Deməli, baxın birinci boşluqdan sonra xəbər gəlib. Xəbər gəlibsə, birinci tərəfdə olan when, where, how, why, what, bunların hamısını çıxırıq. Deməli, where, what, how, çıxırıq, qalırıq B ilə D-nin arasında. Vergildən sonra zət olmaz, birinci tərəfə baxırsınız, D variantında çıxırıq. Bu baxımdan cavabımız B variantıdır. Üçüncü testimizə baxırıq. Üçüncü testimizdə gördüyünüz kimi yenə də xəbər gəlib. Xəbər gəldiyi üçün biz bunu bilməliyik ki, hansını çıxmalıyıq. Deməli, when-i çıxırıq. Sonra boşluğu çıxırıq. Çünki mübtədə yoxdursa, biz boşluğu da çıxmalıyıq. Sonra motorist sözümüz. Motorist sözünə görə biz burada canlı seçməliyik. Ona görə which-i də çıxırıq. Deməli, qalır zətlə who, vergül gəldiyi üçün gördüyünüz kimi, burada vergül gəlib. Vergül gəldiyi üçün biz zəti də çıxırıq. Ona görə qalır bir dənə doğru cavabımız bizim who. Who bizim doğru cavabımızdır. İndi keçək dördüncü testimizdə. Dördüncü testimizdə gördüyünüz kimi yenə də flows xəbər gəlibdir. Xəbər gəldiyi üçün biz variantlardan where, when, how və s. onları çıxırıq. Hansı ki, bayaq demişdim, yenə də deyirəm. Where-ni çıxırıq. Sonra when-i çıxırıq. Who-zu çıxırıq, özündən sonra isim gəlməlidir. Ona görə çıxırıq. Deməli, çaydan söhbət gedir. Çaydan söhbət gedir. Biz bura Z də verə bilərik, which də verə bilərik. Gördüyünüz kimi, çaydan sonra vergül gəlib. Vergül gəldiyinə görə biz Z də çıxırıq. Qalır bizim doğru cavabımız which. Y variantı. Baxaq, indi it rises gəlibdir. Yəni, it rises, yəni bu nədir? Burada təsirsiz feildir. Təsirsiz feildir. Burada da söhbət forest-dən gedir, yəni meşədən gedir. Cümlədə budaq cümlə təsirsizdir. Təsirsiz olduğuna görə biz burada bilirik ki, bu həm də forest yer bildirir, bilirsiniz ki. Forest-dən sonra why sözü gətirə bilmərik. When işlədə bilmərik. Sonra which işlədə bilərik. Z işlətməyəcəyik, çünki cümlədə vergül var. Vergüldən sonra z gəlməz. It rises gəldi, deməli, xəbər təsirsizdir. Təsirsiz olduğuna görə biz which-i də çıxırıq. Qalır bir dənə where doğru cavabımız. Sonra keçirik 6-cı testimizə. Gördüyünüz kimi isim gəlib. İsim gəlib. İsim gəldiyi üçün biz bilirik ki, boşluqdan sonra isim gəlirsə, biz who's işlədirik. Ancaq gördüyünüz kimi, variantlarda who's yoxdur. Deməli, bu burada mübtədə rolundadır. Mübtədə rolunda olduğu üçün biz buradan, deməli, zəti çıxırıq. Paris sözündən sonra biz deməli, Paris sözü yer bildirdiyinə görə biz orada deməli çıxırıq
zəti. Zəti birinci çıxırıq. Nəyə görə? Çünki virgül var orada. Digər variantlara da baxaq. Ondan sonra who-nu biz yerə verə bilmərik. Onu da çıxırıq. When-i Paris-ə verə bilmərik. Onu da çıxırıq. Qalır which-lə where. Overflow burada ümumiyyətlə, əgər özündən sonra söz önü gəlirsə təsirsizdir. Yox, obyekt gəlirsə bu zaman təsirlidir. Burada da söz önü gəlib, gördüyünüz kimi. Söz önü gəldiyi üçün biz bilirik ki, burada artıq overflow təsirsiz feildir. Təsirsiz feil olduğuna görə biz which-i çıxırıq. Qalır where, A variantı. Baxırıq, one of-dan sonra biz bilirik ki, canlılar üçün whom, eləcə, nəinki one of, most of, ondan sonra, nə bilim, few of, a few of, sonra many of, much of, three of və s. gəlirsə, biz bu zaman orada boşluqda ya whom işlədirik canlılara, ya whos işlədirik, özündən sonra isim gəlirsə, canlıya da, cansıza da. Və yaxud which işlədirik cansızlara. Ona görə də baxaq indi. Burada isim gəlib. Strongest fears. Və strongest fears bilirik ki, nə zaman artiklsız gəlir? Yəni, sifətin üstünlük dərəcəsi nə zaman artiklsız gəlir? Özündən əvvəl yəlik halda isim, yəlik halda əvəzlik, zissət işarə əvəzliyi, any, some və s. birbaşa gəlirsə, much many birbaşa gəlirsə, ismə birləşirsə, biz o zaman burada ümumiyyətlə artikl işlətmirik. İndi də burada da görürük ki, artikl yoxdur. Deməli, bunun qarşısında whose olmalıdır. Çünki which-dən, whom-dan sonra adətən xəbər gəlir. Burada da isim olduğu üçün biz bilirik ki, cavab burada whose-dur. Həmçinin one of when deyə bilmərik, bunu silək. One of that deyə bilmirik. Niyə deyə bilmirik? Çünki onu indi izah edirəm, niyə deyə bilmərik. Where-dən sonra isim gəlmir, where-dən sonra isim işlətmirik. One of which gəlirsə, özündən sonra xəbər gəlməlidir, isim deyil. Ona görə bunu da çıxırıq. Deməli, qalır whose. İndi niyə görə biz zət işlətmədik, onu da deyim. Söz öndən sonra birincisi zət işlənmir. İkincisi də ki, bu iki cümlənin birləşməsindən əmələ gəldi. Yəni, iki cümlədə nöqtə qoyulub, təzən bir də cümlə başlayanda artıq orada biz elə cümlə olarsa zəti işlədə bilərik. Amma, yəni, burada gördüyünüz kimi sözün olduğu üçün biz zəti çıxdıq. Qaldı B variantı. 8-ə baxırıq. 8-də, deməli, advisor. Advisor. Advisor nədir? Canlıdır. Sözün gəlib. Zəti çıxırıq. Zəti çıxırıq buradan. Canlıdır deyə bu iki də çıxırıq. Sonra where biz canlıya verə bilmərik. Advisor-dır da, məsləhətçi. When-i də, yenə də, söz önündən sonra when, where gəlməz, onları da çıxırıq. Sonra gəlir söz önündən sonra whom, nəyə, canlıya və ona görə də whom doğru cavabımızdır. 9-a baxırıq. 9-a deməli, cümlədə the money var. Money olduğuna görə biz bilirik ki, money obyektdir burada və obyekt olduğuna görə biz bilirik ki, bu məlum növdür. Çünki məçul növdə obyekt olmur. Ona görə biz bunu çıxırıq, yəni çıxırıq, çünki məçul olsaydı orada obyekt olmazdı. Məçuldan sonra nə gəlir, mən de deyəcəm sizə. Eləcə də D variantında çıxırıq, D variantında çıxırıq, çünki o da yenə də məçuldur. Sonra to-ları çıxırıq. Niyə? Çünki relative clause-un qısalmasında to-lu qısalma cümlənin əvvəlində gələ bilməz. Ona görə yeni də çıxırıq, beni də çıxırıq. Çünki relative clause-da to-lu qısalma cümlənin əvvəlində gəlməz. Not orada yəni göstərmir ki, o cümlənin əvvəli deyil. Əvvəlidir. Not orada inkarlayır həmin o verbal-ları, yəni feil sifətləri. Not needing the money olacaq doğru cavabımız. Susan decided not to accept the offer of extra work. Pula ehtiyac olmadığı üçün əlavə işi qərar verdi ki, qəbul etməsin iş təklifini. Baxaq indi burada cümlədə boşluqdan sonra xəbər gəlib. Xəbər gəldiyi üçün biz hansı cavabları çıxmalıyıq, bir-bir hamısını deyim sizə.
birinci tərəfdə xəbər gəldiyi üçün biz bu yəni çıxırıq birinci tərəfdə, hələ birinci tərəfləri deyirəm. Ondan sonra huzu çıxırıq, voto çıxırıq. Voto çıxırıq, sonra zəti çıxırıq vergülə görə. Qaldı bizim D variantımız doğru cavab. Gördüyünüz kimi hamısını çıxmaqla, nəinki bu testlər, bütün testlərin hamısının özünün elmi var. Yəni, bütün testləri etmək üçün qaydalar var ki, hamısını tətbiq eləmək lazımdır. Ona görə də düzgün cavabımız bizim burada D variantıdır. 11-ə baxırıq indi. 11-də deməli, New England, yeni İngiltərə. Yer bildirir. Yer bildirdiyi üçün biz yerə biz when verə bilmərik. When vermirik. Yerə why verə bilmərik. Yerə whom verə bilmərik. Yerə ya where veririk ya da which veririk. Baxaq indi, mən dediyim kimi boşluqdan sonra əgər təsirli fiil gəlirsə biz onda which işlədirik. Təsirsiz fiil gəlirsə where işlədirik və bu zaman biz burada 90% yəni bu qaydaya əməl edirik. Çünki bəzən olur ki, elə bu test kimi qaydalar dəyişə bilir. Deməli, she came from New England. New England. Deməli, people chop their own wood. Biz deyə bilmərik ki, nədə ki, hansı ki insanlar öz odunlarını qırırlar. Demirik. Deyirik, haradakı. Həm də gördüyünüz kimi, from var burada. From da nə ilə işlənir? Where ilə işlənir bilirik ki. Where from deyirik. From olduğu üçün biz burada doğru cavab olaraq where-ni götürürük. Çünki insanlar odunlarını nədəsə, hansısa qırmırlar. İnsanlar odunlarını haradasa qırırlar. Öz odunlarını doğrayırlar. Ona görə də burada doğru cavabımız 11-də D variantıdır. Humu da bayaqdan çıxmışdı. Highlight eləmişəm. Highlight olası deyil. Bu əslində üstünə xətt çəkməli idim. Ona görə də cavab D variantıdır. 12-də yarım çıxı düşüb. Biz 12 etməyəcəm. Keçək 13-ə. The heart main function. Main function. Function sözü sayılır. Sayılırsa da deməli qarşısında artikl olmalıdır. Artikl yoxdursa deməli burada qarşısında yerlik halda isim, yerlik halda əvəzlik, ondan sonra işarə əvəzlikləri və s. gələr. Yəni artikl yoxdursa. Amma işarə əvəzliklərindən sonra biz zət main function falan demirik. Yəni əslində. Amma ki, yəni artiklin işlənməmə yerlərini dedim, mən sizə qeyd etdim. Təyin budaq cümləsində boşluqdan sonra isim gəlirsə, orada biz huz işlədirik. Ona görə də doğru cavabımız huzdur. Deməli, isim gəlib, when-i çıxırıq. Where-ni çıxırıq, həm də heart where deyə bilmərik. Onda çıxırıq, heart when deyə bilmərik. Which deyə bilərdi, əgər özündən sonra xəbər gələrdisə. Amma burada isim gəlib, ona görə bunu da çıxırıq. Z vergildən sonra işləmir, həm də özündən sonra isim gəlməz. Ona görə onu da çıxırıq, qalır B variantı. Baxaq indi 14-cü test. 14-cü testimizə görürsünüz boşluqdan sonra fail gəlir. Fail gəldiyi üçün biz burada, deməli, where-ni çıxırıq. Where-ni çıxırıq. Why-ı çıxırıq, çünki bunların heç birindən sonra birbaşa fail gəlmir. Who-dan sonra isim gələr. Ona görə qalır doğru cavabımız. Who. Who bizim doğru cavabımızdır. İndi keçək. 15-ə. My friend Tom Ellis. Words. Words var boşluqdan sonra. Yenə də isim gəlib. Çünki Ellis sözü canlıdır. Canlıdan sonra biz ya who işlədirik, ya that işlədirik. Canlıdan sonra biz ya who's işlədirik. Vergüldən sonra da, yəni, boşluğu o zaman işlədirik ki, ümumiyyətlə, vergüldən sonra boşluq işlətmirik. Vergül yoxdursa da o zaman boşluq işlədirik ki, mübtədəsi olsun cümlənin. Burada vergül olduğu üçün biz bunu çıxırıq. Deməli, when özündən sonra xəbər, yəni, isim tələb etməz.
mübtəda işlənir. Amma Elis orada canlı olduğuna görə biz onu da çıxırıq. Which-i çıxırıq canlıdır. Sonra when çıxırıq insana where deyə bilmərik. Qalır bir dənə Y variantı whose doğru cavab 15-də. Baxırıq 16-ya. 16-da deməli it is kept. It is kept. Cümlə deməli under very strict security measures. Underground, in underground vaults. Yeraltı anbarlarda. It is kept under very strict security measures. Yəni ki, baxaq indi. Much of the pure gold that exists in the world is stored by governments in underground vaults. In burada underground vaults aiddir. Və burada nə bildirir? Yer bildirir bu. Hansı ki o saxlanılır demirik. Haradakı onlar saxlanılır mənasındadır qızılları. Qızıllar haradakı saxlanılır. Ona görə when-i çıxırıq. When burada heç uyğun gəlmir anbar sözünə. When-i çıxırıq. Which-i çıxırıq. Çünki hansı ki deyə bilmirik. Onu da çıxırıq. Zəti vergülə görə çıxırıq. Həm də uyğun gəlmir. Yəni orada where olmalıdır. Whom insanlardan söhbət getmir. Ona görə çıxırıq. Qalır where yer bildirdiyi üçün. İndi baxırıq. See və boşluq gəlir. Boşluqdan sonra is frightening. Is frightening. Yəni cümlədə xəbər gəlibdir. Xəbər gəldiyi üçün biz what-u çıxırıq. Sonra xəbər gəldiyi üçün where-ni çıxırıq. Virgül olduğu üçün zəhdə çıxırıq. Xəbər gəldiyi üçün when-i çıxırıq. Qalır bir dənə bizim doğru cavabımız. Which. İndi keçək 18-ə. Mən taktikaları göstərmək üçün video qısa olacaq. Taktikaları göstərmək üçün əsasən tərcüməyə falan yer vermirəm. Əsasən taktikalara fikir verin. Yəni tərcüməyə özünüz baxarsınız. Tərcüməyə və yaxud yəni cümlə quruluşuna baxarsınız. İndi burada baxırıq. Resources are limited. Söhbət nədən gedir özdən? Biz bilirik ki, bu yerdir. Yer bildirdiyi üçün və buna biz where verə bilərik. Baxırıq cümlələrdə where yoxdur. Whom-u çıxırıq. Whom-u çıxırıq. When-i çıxırıq. Yəni, bunlar heç uyğun gəlmir. Which-i çıxırıq. Niyə çıxırıq? Çünki mübtəda gəlib, isim gəlib. Ona görə, əgər which saxlayaq which-i, indi izah edəcəm niyə çıxırıq. Sonra zəti vergülə görə çıxırıq. Burada haradakı mənbələr limitlidir deyə bilərik. Və yaxud nəinki mənbələri limitlidir. Yəni burada artıq özdən sonra gələn, burada resurs sözü gördüyünüz kimi isimdir. Yəni özündən sonra isim gəlib. Mübtəda olsaydı biz mənbələr bəlli olduğuna görə, ümumiyyətlə mənbələr bəlli olduğuna görə, burada Z artiklı olardı. Bu, burada isimdir. İsim olduğu üçün biz bu işi də çıxırıq. Qalır bir dənə whose doğru cavab olaraq. 19-a baxırıq. 19-da isə On səkizi tam izah eləməmiş keçməyim hiç özüm, yəni bu demədən keçmək istəmirəm. Həm də dediyim kimi, təsirsiz fail olarsa biz orada heç vaxt which işlətmirik. Orada where işlədə bilərdik. Amma where-də yoxdur cavablarda. Bu stative passivdir. Stative passiv hal vəziyyəti bildirir. Halı vəziyyəti elədir də yerin. Mənbələri, yəni limitlidir. Yerin hal vəziyyəti odur. Bir də deyərsiz ki, məsəl üçün, bu nə bilir ki, məçul deyil. Məçul növ olsaydı, onu yəni, edən bir adam olmalıydı o yanında və yaxud vaxtı zamanı bilinməliydi. İndiki qeyriməyən zamanda məçul olarsa, nəsə yanında ümumiyyətlə bay olmalıydı sözünün şəklində. Yəni, nəsə məçulluğu ifadə edəcək bir göstəriş olmalıydı. Bu cür quruluşlar stative passivlər gedir. Hansı ki, yerin hal vəziyyətini bildirir. Yerin
mənbələrini kim limitləyə bilər, kim əmr verə bilər ki, yer kürəsinin mənbəsi limitlənsin? Burada stative passivdir. Stative passivdəki bilirsiniz ki, təsirsiz olur. Ona görə də burada artıq which-i çıxdıq. Qaldı, yəni hal vəziyyət bildirdi. Oradakı limited sözü participle to-dur, yəni sifət rolundadır. Ona görə də bunlar stative passiv deyirlər. Bu baxımdan whose doğru cavabdır. Nəyin ki, kimin ki mənbələri limitlidir. Baxaq indi 19-a. Deməli, place, əgər a place olursa, biz orada 99% where veririk. Əgər the place olursa, the article ilə, yenə də deyirəm, ehtimal var, verə bilərik hər ikisini. Amma əsasən a place where olur, the place, yəni the article ilə, that olur. Və burada da gördüyünüz kimi, I sat buna istinad deyil. Buna istinad olan cümlə would be safe. Təsirsiz feildir. Bu baxımdan biz burada when-i götürəcəyik. When-i çıxırıq, boşluğu çıxırıq, boşluq place-dən sonra verilə bilməz. Çünki would be safe where? Orada bir söz yəni çatmır. Would be safe yəni harada qoruma altında ola bilər. Harada yaxşı ola bilər bu mənada. Yəni, orada biz nəsə bir hara deməliyik. Bu baxımdan boşluq da istifadə edə bilmərik. Çünki boşluq qoysa orada məna tamamilə dəyişir. Biz zətə çıxırıq. Niyə? Dediyim kimi, əsasən zət olarsa, biz orada zə artıqlı işlətsək zət verə bilərdik. Çünki zət müəyyənlik bildirir. Yəni, müəyyənlik bildirən bir bağlayıcıdır. Yəni, nisbə vəzikdir, bağlayıcıdır və s. Which-i də çıxırıq. Niyə? Place burada yer mənasındadır. Və təsirsiz feildir. Would be safe. Təsirsiz olduğuna görə biz which-i də çıxırıq. Qaldı bir dənə doğru cavabımız where. Dediyim kimi, the place adətən that olur. A place where olur. Baxaq indi bu. Biz bilirik ki, when-i, when-i nə əvəz edir? That in, which, on, that on which, in which və s. Zaman bildirəndə də ki, on, at və s. in qarşısında işlənən sözlərə görədir. Məsəl üçün, saatlarla at işlədirik, günlərlə on işlədirik, when-ə, sonra illərə in işlədirik. Yəni, ona uyğun olaraq zaman bildirən söz olsaydı, when-ə əvəzinə, which on, which in, which at-i qarşısındakı sözə görə istifadə edəməliyik. Yəni, saat bildirirsə, saada at veririk. Məsəl üçün, gün bildirirsə, günə on veririk. Ondan sonra, il bildirirsə, in veririk. Bu zaman bu da when əvəz edir. Burada the school-dan söhbət gedir məktəbdən. Məktəbdən söhbət getdiyi üçün biz burada where istifadə edəməliyik. Ancaq burada gördüyünüz kimi sonda in olduğu üçün biz where-ni çıxırıq. Where-ni çıxırıq. Why-ə biz school-a verə bilmərik. How verə bilmərik. What verə bilmərik. Ona görə də boşluq doğru cavabımızdır. Baxaq 21-ci varianta testimizə. Baxaq indi, deməli, the country in ölkədən sonra söz önü gəlib. Söz önü gəlibsə biz nə burada, deməli, where verə bilmərik. Çünki söz önü where olmaz. Nə burada how verməyəcək, country niyə? How deyək ki, onu da çıxırıq. Söz önündən sonra zət gəlməz, onu da çıxırıq. Huzdan sonra isim gəlir, onu da çıxırıq. Qalır in which. Sonra 22-yə baxırıq. Helped us. Xəbər gəlib. Xəbər gəldiyi üçün birinci tərəflərdən biz, deməli, biz whom-dan sonra o zaman xəbər gətiririk ki, burada one of whom olsun, nə bilim, two of whom olsun, most of whom olsun. Elə olanda hə, whom-dan sonra xəbər gələr. Amma normalda bu cür whom təkcə öz işlərində heç vaxt özündən sonra xəbər gəlməz. When, where, how, why, whom, bunlar özündən sonra heç vaxt xəbər gətirə bilməzdir. Ona görə biz
Humu çıxdıq. Boşluqdan sonra xəbər gəlməz. Onu da çıxdıq. Mütədə gələr. Sonra biz burada deməli zəd mexanik sözü canlı olduğu üçün biz which-i də çıxırıq. Virgül yoxdur. That helped us. The mechanic that helped us. Birinci tərəfdən çıxacaqlarımızı çıxdıq. İkinci tərəfə baxaq. İkinci tərəfdə new fail gəlib. New exactly. The problem was what? Nədir problem? Biz burada the problem was when deyə bilmərik ki. Hara, nə vaxt? Problem nə vaxtdır deyə bilmərik ki. O deyir, helped us. Knew exactly what the problem was. Ona görə də biz B variantında çıxdıq. Qaldı bir dənə Y variantı doğru cavabımız. Y variantı doğru cavabdır. Birincisi də who helped us. Knew exactly what the problem was. Bu şəkildə Y variantı bizim doğru cavabımızdır. Bizdən istənilən cavabdır. Keçirik 23-ə. The story, hekayə. Hekayə cansızdır. I was told by Leslie last night. It was really funny. Biz burada when verə bilmərik. Çünki story-ə biz when vermirik. Why-ə verə bilmərik. Why story-ə hekayə verə bilmərik. Canlı verə bilmərik. Çünki hekayə cansızdır. Qalır bir dənə that. Doğru cavabımız. Baxırıq indi 25-ə. 25-ə baxaq. Are celebrating. Deməli, virgül gəlir. Virgül gəlsə, biz tezcə zətə çıxırıq. Baxırıq digər variantlara. Ərəfədən söhbət gedir. Are working. Deməli, even on New Year's olmalı, tears olubdu. New Year's Eve. Ərəfədən söhbət gedir. Deməli, burada zaman bildirir. Ona görə when-i çıxırıq. When-i çıxırıq. Which o zaman verərdik ki, celebrate on olardı. O zaman biz bunu çıxırıq. Yenə də celebrate keçirdirik. Nə vaxt? Təsirsiz feildi. Harada? Təsirsiz feildir. Biz ərəfiyə whom deyə bilmərik. Təsirsiz feildə də bilirsiniz ki, which işlədə bilmirik. Nə when, nə when yerinə. Doğru cavabımız bizim when-dir. Çünki ərəfədən söhbət gedir. İndi bunların gedişatını bildiniz. İndi keçək biz qısalmaların testlərinə əsasən. Digər o testlərin, yəni düzgün variantını bilmək istəyirsinizsə, bu testin tam şəkildə izahı var. Baxaq indi cümləmizə. Əgər boşluqdan sonra deməli məsdər gəlibsə, əgər boşluqdan sonra sözünü gəlirsə, boşluqdan sonra zərf gəlirsə, biz o boşluğa məçul növ istifadə edirik. Ona görə də for sözü birisi ki, təsirli feildir. Təsirli feil özündən sonra tələb edir obyekt. Ona görə də biz bunu çıxırıq. Having forced yenə də o da təsirlidir. Biz bunu da çıxırıq ki, gözündən sonra tələb edir. Təsirli feillər obyekt tələb edir. Əgər to-nu götürəcəksə biz to-ları o vaxt götürə bilərdik ki, o vaxt götürə bilərdik ki. Burada, baxın bu hissədə, ya modal feil olsun, ya sifətin üstünlük dərəcəsi olsun, ya sıra sayı olsun, ya only, ya both, ya all. Bunlar olsun ki, biz orada to götürə bilirik. Onlar olmadığına görə biz to-ların ikisini də çıxırıq. İkisini də çıxırıq to-ların. Ona görə də burada doğru cavabımız bizim Y variantı. Y variantı doğru cavabdır. Qısalmalara idi, əsasən qısalmalara idi. Gördüyünüz kimi lately nədir? Zərfdir. Mən incə sizə dedim ki, əgər boşluqdan sonra
zərf gəlirsə, boşluqdan sonra deməli, söz önü gəlirsə, məsdər gəlirsə, budaq cümlə gəlirsə, bu zaman biz o boşluqda məçhul növ istifadə etməliyik. Budaq cümlə nədir? Zaman budaq cümləsindən söhbət gedir. Bu zaman biz o boşluqda məçhul növ istifadə edirik. Ona görə də birinci hissədə discussing çıxır, being discussed saxlayırıq. Sonra deməli, discuss olduğu kimi qala bilməz, mütləq şəkildə o keçməlidir. Participle one, participle two-ya. Burada da latel olduğu üçün bilirik ki, participle two-ya keçməlidir. To-nun olması üçün cümlənin əvvəlində olmalıdır. Modal fiil. Amma the most controversial issues var. Bəli, to ola bilərdi. To ola bilərdi, məçhul olsaydı. To be discussed olsaydı. Olsaydı, bəli, orada məçhul ola bilərdi. Amma cümlədə boşluqdan sonra axı məçhul növ tələb eləyir. Ona görə lately orada olduğu üçün biz to discuss-ı eləyə bilmərik. Çünki yəni mövzu discuss etmir. Discuss edilir, müzakirə etmir, müzakirə edilir. Ona görə to be discussed olsaydı, bəli, onu götürə bilərdik. Amma keçək ikinci tərəfə. İkinci tərəfə keçirik. İkinci tərəfdə də gördüyünüz kimi the life of a terminally ill patient, intense pain. Patient, intense pain burada kəskin ağrı deməkdir. Kəskin ağrı deməkdir və burada biz istifadə edəcəyik. İndi baxın. The life of a terminally ill patient. Burada gördüyünüz kimi nə modal fiil var, nə sifətin üstünlük dərəcəsi var bu hissədə, nə only var, nə all var. Ona görə biz burada to istifadə edə bilmərik heç vaxt. To istifadə etməyəcəyik. Çünki o dediklərimin heç biri burada yoxdur. Ona görə də to suffer hissəsini görə bu variantı da çıxırıq. Qalır bizdə suffering doğru cavab. Yenə də qısalmanı eləyək. Edək, yəni şahinlərdən söhbət gedir. Burada eagles var. Qartallar sözü var burada. Deməli, burada obyekt var. Obyekt var. Obyekt olduğu üçün deməli, məçhul növ seçməyəcək. Və gördüyünüz kimi əvvəldə hawks sözündən əvvəl modal fiil, sifətin üstünlük dərəcəsi, sıra sayı, only, all yoxdur deyə biz to-ları çıxırıq. To-lar olmaz. Həmin vaxtı to-ları biz qısalma kimi istifadə edə bilmərik. Çünki dediyim kimi əvvəldə gərək o sözlər ola ki, biz onları istifadə edək. Cümlədə tamamlıq olduğu üçün aktivlər də çıxırıq. Tamam, bağışlayın, pasivlər də çıxırıq, pasivi çıxırıq. Pasivi çıxırıq. Pasivi çıxırıq. Cümlədə çünki tamamlıq var. Tamamlıq olduğuna görə biz pasivi çıxırıq. Və faktlardan söhbət gedərsə, cümlədə zaman fərqi deyilən bir anlayış qalmır. Əgər cümlədə hər hansı bir hadisədən söhbət gedərsə, o hadisənin biri əvvəl, biri sonla baş verərsə və aspekt fərqi olarsa, zaman fərqi olarsa, bu zaman biz orada perfect verə bilərik. Amma burada faktlardan söhbət gedir, eyni quş ailəsinə aiddir. Faktdan söhbət getdiyinə görə sadəcə biz ing ilə olan normal bildiyimiz participle one-ı götürürük və bu da doğru cavabımızdır. İndi keçək yenə də qısalmalara. Gördüyünüz kimi burada artıq söz önü var. Söz önü də dediyim kimi söz önü nə vaxt gəlir? Əgər boşluqdan sonra söz önü varsa, əgər boşluqdan sonra zərf varsa, boşluqdan sonra məsdər gəlirsə, bu zaman biz orada məçhul işlədirik. Və əvvələ baxırıq. Əvvəldə gördüyünüz kimi bu qədər cümlədə, bu qədər cümlədə nə sifətin üstünlük dərəcəsi var, nə sıra sayı var, nə modal fiil var, nə all var, nə only var.
Ona görə də biz burada olmadığına görə biz tüylü cavabları çıxırıq və həmçinin burada gördüyünüz kimi ət gəldiyi üçün bilirik ki, məçhuldur. Bak belə to be sold da olsa onu götürmürük. Çünki əvvəldə o dediklərimin heç biri yoxdur. Olmadığına görə biz onu tuları çıxırıq. Burada da məçhul növ olduğu üçün məlumları da çıxırıq. Məçhul növ tələb edir çünki sözünü. Məlumları çıxırıq. Məlumları çıxırıq. Qalır bir dənə sold, yəni məçhul növ. Həm də juice, meyvə şirəsi düzdür bu fiil. Elə bir fiildir ki, məsəl üçün kitabdan söhbət gedərsə, those books tutaq ki, sell well deyə bilərik, məsəl üçün orada aktivdə deyə bilərik kitabları deyərkən. Bu ögative verbdir. Həm təsirli, həm aktiv işlənə bilər, həm passiv işlənə bilər. Yəni burada sadəcə bilmək lazımdır ki, bunu harda işlədirik. Əgər özündən sonra gördüyünüz kimi bu sözünü gəlirsə, zərf gəlirsə, biz bunları istifadə eləməliyik məçhuldur. Meyvə şirəsi satmır, satılır. Ona görə də sold olacaq, C variantı doğru cavabdır. Gördüyünüz some players gəlib. Burada da artıq təyin budaq cümləsini mən qısalmalardan daha çox etmək istəyirəm sizlə. Test, çünki təyin budaq cümləsinə aid testlər zaten taktikaları bildiniz. Onları etmək asandır. İndi gələk burada mən bir şey deyim ki sizə, əgər boşluqdan sonra sözünü gəlirsə, orada speak to özündən sonra sözünü tələb eləyən, sözönülü deməli tamamlıq qəbul edən fiillərə diqqət etmək lazımdır. Gördüyünüz kimi burada sözönü var. Sözönü olduğuna görə biz baxırıq görək hansı fiildir. Məsəl üçün write on deyirik. Write on somewhere deyirik. Write on paper deyirik. Onda da bu təsirsiz fiil olur. Təsirsiz fiil olduğuna görə biz onu təbii ki məçhulda işlətməyəcəyik. Çünki mən qeyd edeyim, bir də qeyd edeyim. Söz önü gəlirsə, biz baxırıq görək o fiil təsirlidir və yaxud təsirsizdir. Write-dən sonra söz önü gəlirsə, deməli o təsirsiz fiildir. Write-dən sonra, məsəl üçün to write a letter deyiriksə, burada artıq təsirli fiildir. Təsirli fiil olarsa, bəli, onu məşğulda işlədə bilərik. Bir də ki, söz önünü gəlirsə, söz önlü fiillərə diqqət yetirik. Hansı ki, vasitəliniz ki, söz önü ilə qəbul edir. Speak, məsələn, speak, talk, bu tip fiillərə aiddir. İndi baxaq. Baxan cümlənin əvvəlində nə gəlib? Modal fiil gəlib. Modal gəldiyi üçün bunu biz to ilə seçəcəyik. Deməli, to write-ı saxlayırıq, to have written-ı saxlayırıq. Qalanların hamısına çıxırıq, çünki dediyim kimi, əgər modal fiil gəlirsə, sifətin üstünlük dərəcəsi gəlirsə, sıra sayı gəlirsə, biz orada to ilə işlədirik. Və write on somewhere deyiriksə, deməli bu təsirsizdir. Və onu da məçhulda işlətmirik. Və aynı ye təsirlidir və məçhul deyil. Deməli, I can't think of an interesting topic for. For bildirirsə üçün. Məktəbimiz üçündür. Yazmağa maraqlı, yəni məktəb qəzeti üçün yazmağa maraqlı mövzu tapa bilmədim. Mövzu tapa bilmədim. Yazmağa, yazmış olmağa demirik ki. Ona görə də burada cavabımız A variantıdır. Y variantında çıxırıq. Yazmış olmağa demirik. Yazmağa deyirik. Bilirik ki, məstər adətən gələcəyə istinad edir. Və bu da deyir ki, tapa bilmədim yazmağa. Yazmağa tapa bilmədim deyə biz burada götürürük. Deməli, doğru cavab olaraq to write. Çünki to have written yazmış olmaq deməkdir. Bu baxımdan A variantı doğru cavabdır. For var orada. Üçün. Yəni, üçün deyirsə artıq, yəni, gələcəyə istinadən götürülür. Gələcəyə istinadən də biz sadəcə məsləri doğru formada veririk. Perfect infinitive vermirik. İndi baxırıq, biz burada da yenə recommend özündən sonra məlum növdə olanda sözünü qəbul etmir. Məçhul növdə olanda qəbul edir.
Burada da söz önü var. To me, istiqamət bildirən. Və this cool sözündən də əvvəl gördüyünüz kimi heç nə gəlməyib ki, biz orada to-ları seçək. To-ları seçəcək, heç nə gəlməyib. Gəlməlidir modal fiil, sifətin üstünlük dərəcəsi, ondan sonra deməli sıra sayı, only, all gəlməlidir ki, biz əvvəldə onlar gələrsə biz to-ları seçirik. Və burada da recommend sözündən sonra sözünü qəbul etmir aktiv cümlədə, passivdə qəbul edir. Passivdə qəbul etdiyi üçün bir də ki, məktəb sözü kiməsə yəni məsləhət bilmir ki, kiməsə məsləhət bilmir, məsləhət bilinir. Yəni ona görə də biz burada məçulları məçul saxlayırıq, məlumların hamısını çıxırıq. Məlumlar da çıxdığına görə qalır bir dənə doğru cavabımız Y variantı doğru cavabdır. Yenə də baxaq indi. Deməli most of the police, most of the people, the police about the robbery, anything suspicious in the area. Deməli baxaq indi. Burada gördüyünüz kimi about gəlib. About gəlib burada biz bunu götürək. Deməli polis gəlibdir. İlk öncə heç ora baxmadan biz bu variantı çıxırıq. Çünki cümlədə xəbər qalmır bunda. Having-lə birinci tərəfi verdik qısalma ilə. İkinci tərəfi də yenə məstərlə verdik. Cümlədə xəbər qalmadı. Yoxdur. Gördüyünüz kimi xəbər yoxdur. Bunun arxasınca bir xəbərli bir cümlə gəlməlidir ki, fikir aydın olsun. Ya birinci tərəfdə, ya ikinci tərəfdə əsas fiil olmalıdır. Ona görə də biz anı da çıxırıq. Anı da çıxırıq. Çünki cümlədə xəbər olmalıdır. Bu stat deyil ki, hər hansı bir phrase deyil ki, biz bunu hər ikisində bundan verək. B variantını saxlayırıq, D-ni saxlayırıq. Yenə də gördüyünüz kimi, deməli, so olardı, sin yox. So olardı, gələ əsas fail olsaydı. Deməli, bu da yenə də verilibdir hər ikisi verbal-larla. Hər ikisi verbal-dan olmaz axı. Hər ikisi verbal-dan olsa, bəs bunun əsas feili hardadır? Verb phrase-i hardadır? Verbal phrase ikisində də verilirsə də bunun verb phrase-i hardadır? Görsünüz, heç yerdə xəbər yoxdur. Bu baxımdan ikisini də çıxırıq. About gəldiyi üçün bilirik ki, məçul növdür. Questioning deməyəcəyik. Ona görə də onu da çıxırıq. Qalır bir dənə D variantı. Deməli, D variantı doğru cavabdır. Sonra baxırıq, qısalmaya yenə baxaq. Cümlədə gördüyünüz kimi söz önü gəlib. Söz önü gəlib. Cümlənin əvvəlində to-lar gəlməz. Formula orada sadəcə zərfdir. Onun o sadəcə cümlə zərfidir. Cümləyə doğru, yəni bir dənə göndərmədir. Ona görə to-nu çıxırıq. Sonra qalır. Deməli, participle one, yəni burada participle olacağı bir yerdə, cümlədə qısalma olarsa new olmaz. Formula zərfdir. Zərfdən sonra new-nu necə verə bilərik biz xəbər kimi? Ona görə də biz bunu çıxırıq. Zərfdən sonra formula, ondan sonra new. Deməli, o bilir də, formula bilir. Onu verə bilməliyik axı. As olduğu üçün biz bilirik ki, bu as söz önüdür. Söz önü olduğu üçün deməli məçuldadır. Biz bunu çıxırıq. Haven't known. Bunu da çıxırıq. Gəlir, qalır. Known as Siam. Thailand is one of the most popular tourist spots in Asia. Siam kimi bilinərək, yəni bilərək demir ki, bilinərək mənasındadır. Ona görə də onu çıxırıq. İndi keçək yenə də qısalmalara. Baxaq indi 48-dəki testdə. To have been taken from the Raja of Malwa. Məstər gəlib. Məstər gəlirsə, bu 99%. Deməli, bundan əvvəl gələn məçul olmalıdır. Məçulun da qısalması nə ilə verilir? Participle 2 ilə verilir. Participle 1-dan məlum növün qısalması verir. Və gördüyümüz kimi boşluqdan əvvəl to-nu tələb edəcək modal fail, sifətin üstünlük dərəcəsi.
only, all. Sıra sayı yoxdursa biz to'ları çıxırıq. To'lar çıxır. To'ları çıxırıq. Və qalırıq A, B, S'nin yəni arasında bunları seçirik. Deməli boşluqdan sonra məsdər gəlirsə də bu məçhul növdür. Ona görə A, B, S'ni də çıxırıq, A'nı da çıxırıq. Qalır B variantı. Believed to have been taken from the. Gördüyünüz kimi burada artıq B variantı doğru cavabdır. İndi keçək yenə də başqa bir qısalmaya. Reduction, deməli təyin budaq cümləsinin reductiondur bu. 51-ci testə baxaq indi. Mən qısalmaları edirəm. Çünki zaten bu testlərdə, məsəl üçün, bildiniz ki, boşluqdan sonra fail gəlirsə, əgər fail gəlirsə boşluqdan sonra, biz nəyi çıxırıq? When-i çıxırıq, when-i çıxırıq, sonra virgüldən sonra zətə çıxırıq. Yəni, bunlar asandır artıq, bunu bilməyiniz. Who-dan sonra isim gəlir, onu da çıxırıq. Qalır which. Eləcə də, deməli, burada da artıq qısalmalardır. Qısalmaları ilə keçərik. A foreign language. A foreign language. Deməli, burada olur tamamlıq. Tamamlıq varsa da, tamamlıqdır bu. Tamamlıq varsa da biz burada bilirik ki, məlum növ olacaq. Məlum növ olur deyə biz bunu çıxırıq. Bu variantı da çıxırıq. Cümlənin əvvəlində məsdər tələb eləyən studentdən əvvəl modal fiil, sifətin üstünlük dərəcəsi, sıra sayı only, all yoxdur deyə biz aynan D-ni də çıxırıq. Qalır bir dənə studying. 52-yə baxın. 52-də tüzə gəlir. Deməli, burada nədir? Söz önüdür. Söz önü nəyi bildirir? Məçhulluğu. Məçhul olanda nə olur? Participle 2. Məlum olanda participle 1 olur. Cümlənin əvvəlində də gördüyünüz kimi modal fiil, sifətin üstünlük dərəcəsi, sıra sayı all və only yoxdur deyə biz nəyi çıxırıq? A variantını çıxırıq. D-ni çıxırıq. Məlum növ tələb etdiyi üçün söz önü gəlib. Bunu çıxırıq. Çünki send someone to somewhere. Send. Bir şey deyək, bunu da çıxırıq. Ona görə də burada arada someone olmadığını görə bilirik ki, məçhuldadır. Birbaşa senddən sonra to gəlməz. Heç vaxt söz önü gəlməz. Ona görə də burada doğru cavabımız bizim məçhulda olan senddir. Deməli, bu məçhuldur ki, bunu veriblər. Burada da yenə to sözünüzü gəlib. Ancaq biz feilimizə baxaq. Feilimiz nədir? Talk feilidir. Dediyim kimi, speak, talk. Bunlar artıq listen. Bunlar artıq özlərindən sonra gələn vasitəli tamamlığı sözünü ilə qəbul edir. Ona görə bu məlum növdür. Məlum növ olduğu üçün məçhulları biz çıxaq. Məçhulları çıxaq. Cümlənin əvvəlində də bizə lazım olanlar yoxdur ki, biz bunları götürək. Ona görə to'ları da çıxırıq. Nələr lazım idi bizə? Modal, fail, sifətin üstünlük dərəcəsi, sıra sayı bunlarla to olmaq üçün nələr lazımdır bilirsiniz. Sonra baxırıq cümlədə iki dənə məlum növü qalır. Birincisi having talked, ikincisi isə talking. Görək indi hansını götürək. O vəzəyə deyir, orada deyir danışan, Mr. Wilson'da danışan professor. Danışmış olan demir ki, danışmış olan desəydi, yesterday falan bir dənə zaman zərf olardı ki, deyək ki, bu əvvəl olub, indi bu haqda söhbət gedir. Deyir, orada danışan deyir, Mr. Wilson'da danışan. Tarix bölməsinin başçısıdır, yəni başıdır universitetdə, tarix şöbəsinin. Ona görə də biz burada bu zaman fərqi tələb eləyəni çıxırıq. İndi hal-hazırda deyir danışan. Düzgün cavabımız ona görə də talking-dir. Bu qədər, yəni, bu testi də mən, deməli, sizə videonun şərh bölməsini drive şəkildə saxlayacağım və testi də özünüz edərsiniz. Əgər nəsə bir sualınız yaranarsa, mənə şərh bölməsində qeyd edə bilərsiniz. Sağ olun, gələn videoda görüşmək ümidi ilə.